Qarabağdan qaçan ermənilər evsiz qalacaqları ilə təhdid edildilər. Ermənistanda Dağlıq Qarabağdan qaçan ermənilər Paşinyana qarşı mitinglərə qoşulduqları təqdirdə evsiz qalacaqları ilə təhdid olunur. Bu barədə Hraparak qəzeti yazır. Bir neçə gündür ki, dövlət məmurlarının Dağlıq Qarabağdan olan qaçqınlardan Nikol Paşinyanın istifası ilə bağlı mitinglərdə iştirakçılarının qadağan edilməsi ilə bağlı həyəcan siqnalları alırıq. Qubernatorlar, rayon rəhbərləri, Dağlıq Qarabağdan köçənlərin yaşadığı müxtəlif sığınacaq rəhbərləri onlara etiraz aksiyasında iştirak edəcəkləri halda evlərindən məhrum olacaqları barədə xəbərdarlıq edilir. Dünən bu xəbərə aydınlıq gətirmək üçün bütün qubernatorlara tək-tək zəng elədik, lakin zənglərimizə cavab verən olmadı, deyə qeyd olunur.